Dominikan. Nece oldu böyle karar verdiniz ki Dominikan'a gideceksiniz, Dominikan Respublikası'na? Aslında biz bala için gitmişti. Bende birçok planımız var idi. Evvel Meksika düşündü, sonra Kuba düşündü. Ama en sonunda fikirleştik ki en uygun uçuşlar hem Dominikan'dandı, hem de ki düzü pasif istirahat istirdi. Ona göre Dominikan'ı seçti. Karibler'de en yaxşı rezortlar ümumiyyətlə Dominikan'da olur. Çok maraqlıdır. Mən nadir hallarda rast gəlirəm balayı üçün Dominikana, yəni Azərbaycandan belə deyək. Çox nadir hal. Siz necə bunu araşdırdınız, necə tapdınız? Biz əslində Miami'ye gedirdi. Miami'dən uyğun uçuşlar axtarırdıq ki, həm yaxın olsun, həm Miami'de onsuz aktiv istirahat idi. Pasiv istirahat edəcəyimiz bir yer axtarırdıq. Ona görə də həm uçuşlar rahat idi, həm ümumiyyətlə istə Amerika vizası varsa Dominikana vizasız gedirsiniz. Amerika, Kanada, bir də Birləşmiş Krallıq vizası olanda Dominikan vizasızdır. Ona görə baxdıq ki, ən uyğun variant indidir. Çünki hər dəfə Amerika aktiv, Amerika vizamız olmur. Ona görə düşündük ki, elə ən uyğun variant indi hal-hazırda Dominikana getmək olacaq. Aha. Yaxşı tutaq ki, getdiniz artıq belə və orada pasiv istirahəti dediniz. Tur planını özünüz mü seçdiniz, yoxsa hazır tur planına? Yox, əslində mən özüm tur planlama işinə məşğul olduğuma görə elə özümüz eləmişdik planlamanı. Amma daha uyğun istəyirsinizsə elə özünüzün də eləməyi daha yaxşıdır. Çünki mən düşünmürəm ki, Azərbaycanda çox şirkətlər Dominikana göndərir. Daha çox bizdə belə all inclusive istəyəndə, məsələn, Misirə gedirlər, Türkiyəyə gedirlər. Yəni çox da Kariblərə kimsə gedib Maldivlərə gedirlər. Baliyaya məsələn bir neçə nəfər görmüşəm sırf balayı üçün. Balayı üçün yəni mən hal-hazırda. Yəni Dominikan bizimkilərin çox da istiqaməti deyil. Bəli. Çox tələb olmadığına görə ona görə turizm şirkətləri ilə çox təklif vermir. Ona görə də uyğun olar ki, əslində özünüz planlayasınız və orada çox detallar var ki, biz özümüz də bilmirdik gedəndən sonra öyrəndik. Məsələn, ölkədən çıxanda sizdən adam başı 20 USD vergi tələb olunur. Və mütləq şəkildə sizdə nağd olmalıdır. Bu ölkə vergisidir. Bəli, bəli. Bəs ölkədə məsələn biz tutaq ki, başqa şəhərlərdə də, Avropa şəhərlərində də oteldə qaldığında oteldə sənə şəhər vergisi tələb olunur. Bu eyni formada orada var, yoxsa o yoxdur, sadəcə ölkədən çıxanda mı ödəyirsən? Yox, vergi var o öz növbəsində. Yəni oteldə olsa vergini ödəyirsən, onu çekində ödəyirsən. Ondan əlavə bir də ölkədən çıxanda artıq həm ölkədən girəndə bu barədə sizə məlumat verilmir, ölkədən çıxanda mütləq şəkildə həmin o peçat vurulmalıdır və bunun üçün də nağd şəkildə üstünüzdə 20 dollar olmalıdır. Yəni olmasa girəndə xəbərdarlıq eləyirlər bu barədə. Yox, heç bir məlumat verilmir. Turist də birdən hamısı xərclədi, üçündə bir şey qalmadı. Nin bir çıxış yolu var görəsən. Kirəşir yəqin bilərlər falan belə düşünürəm. Yox, heç bir məlumat verilmir. Amma insanlara çox mehribandı. Yəni girəndə sərhəddə də bizi çox yaxşı qarşıladılar və çox təəccüblü ki, Azərbaycanı tanıdılar. Çünki Amerikada heç kəs Azərbaycanı tanımırdı. Çox gözəl qarşıladılar. İnsanları çox pozitivdir. Baxmayaraq ki, yəni çox kasıbdılar. Baxmayaraq ki, yaşayış səviyyəsi çox aşağıdır. Onunla belə insanlar daim deyir, gülür, oynayır. Bütün vaxtı o qədər belə maraqlı keçirdilər ki, insan onlara baxanda belə həqiqətən də həyat eşqi artır. Elə yerlər var ki, düzdür, belə pasiv istirahat eləyirsən, amma yenə də o pasiv istirahat gənc ruhu ilə hiss eləyirsən. Amma elə yerlər var ki, daha çox belə bir növ ailə, indi gənc ailə demirəm ki, gənclik, yəni ailə, uşaq belə daha biraz, necə deyim, daha pasiv istirahat olur. Yəni gənclərin o etdiyi istirahatdan olmur. Burada necədir ümumiyyətlə? Yox, burada Dominikan... Çox maraqlıdır, çünki həmişə o proqramlar çox təşkil ediblər. Məsələn, səhər oyanırsa, səhər yeməyini yediniz, bitirdiniz, sonra çimərlikdə xüsusi əyləncələr olur. Onlar bitir, ondan sonra günorta hovuzda əyləncələr olur, partilər olur. Onlar bitir, daha sonra məsələn, axşam üzə əyləncələri var. Biz qaldığımız günü, sonuncu günü Michael Jackson show göstərirdilər. Yəni oynayan adamlar da oradan sanki yəni Michael Jackson dirilib gəlib təzən orada oynayırmış kimi idi. Çox maraqlıdır, gecə 1-ə 2-yə qədər şoular davam eləyir. Ona görə də əslində biz düşünürdük ki, gedərik, 4 günlük idi bizim orada vaxtımız. Çıxarıq Dominikanı gəzərik. Otel o qədər maraqlı idi. Oteldən kənara çıxmadı. Heç çıxmadı. Hə, çox maraqlı idi və Dominikanın içində yenə dediyim kimi orada çox kasıbdılar deyə. Çöldə həm insanlar biraz düzdür, hamı da çox sərbəstdir. Məsələn, baxmayaraq ki, Haiti ilə eyni adadadır. Orada nə qədər onların üzərində nəzarət varsa, əksinə Dominikanda hər şey çox rahatdır, çox sərbəstlikdir. Amma bir tərəfdən də bu insanları qorxudur artıq ki, çıxırsan, hamı səni orada doğrudan pul kimi görür. Yəni çox özü ictimai nəqliyyat yoxdur bir məlumatda ki, yəni gedənlər nəzərə alsın, ictimai nəqliyyat ümumiyyətlə yoxdur. Taksi ancaq? Ancaq ya taksi ya da maşın kirayə götürmək lazımdır. Ona görə də oteldən çıxmaq çox da sərf eləmir. Məsələn, bir-iki dəfə istədiyi harasa gedər. Çıxsaz əgər gediləcək bir yerlər var mı? Yox, əslində var, maraqlı şəlalələri var. Biz qalırdıq. Biz uçanda La Romana'dan uçduq. La Romana'dan Roma'ya, indi hal-hazırda Bakıdan Roma'ya çox uyğun uçuşlar var. Oradan da Roma'dan La Romana'ya birbaşa uça bilərsiniz. Bavora'da qalırdıq. Amma Bavora'da onsuz da otellərdir. Belə-belə kimi bir yerdir, ancaq otellərdir. Çıxırsınız, otelin ərazisi çox genişdir. Yəni məşhur otellər şəbəkəsinin birində də qalanda, istər-istəməz o əyləncələrin hamısını da. Yəni onsuz da o qədər maraqlı olur
ki, çölə də çıxanda onlar yoxdur. Çölə çıxanda artıq lokal həyatı görürsüz. O da oteldə göründüyü kimi lüks deyil təbii ki. Və çıxmaq üçün də dediyim ki, əvvəldən maşın kirayələmək lazımdır, taksi tapmaq lazımdır, transfer çağırmaq lazımdır. Orada daha vaxt alan məsələlərdir və təbii ki, büdcə baxımından da çox uyğun deyildi. Elə daha çox oteldə qaldım. Dominikan Respublikasını biz daha çox eşitmişik bu Survivor yarışının keçirildiyi bir yer kimi. Orada varmı onunla bağlı nəsə bir? Ümumiyyətlə, orada türklər, biz televiziyanı açırdıq, türk seriallarını verirdilər İspan dilində. Ancaq yəni ki, türklərin futbollarını verirdilər İspan dilində danışılır bu arada. Bəli, bəli, İspan dilində öz dilləri. Və yəni biz orada bir kanal var, Kanal 9, ancaq ümumiyyətlə türk seriallarını və türk futbolunu göstərir. Necə belə çox bağlılıq var? Bilmirəm, yəqin acından əlaqəlidir. Mən yetər qədər yatırım olunur çünki ora həm də. Səhv etmirəmsə, orada keçirmə səbəblərindən də biri yerli əhali də işləyir bu arada. Həqiqət. Oradakı komandada, Survivor komandasının yerli əhali işləyir, yaxşı da gəlir gətirir ölkəyə. Santo Domingo'da olduz. Yox, Santo Domingo paytaxtı ora gedə bilmədi, deyirəm də biz açıq oteldən çıxa bilmədi. Amma bizim elə bir uçuş Punta Cana'ya idi. Ümumiyyətlə, oradan yaxşı elə rezortlar Punta Cana'dadır. Gedəndə yəni kimsə getmək istəsə, dinləyicilərdə mütləq tövsiyə eləyərdim. Həm uyğundur və məsələn, deyirəm də bizimkilər daha çox Türkiyə falan gedirlər, amma onunla qiymətlərlə, hətta biletlə belə müqayisədə deyərdim ki, haradasa iki qat fərq eləyir. Ciddisiz. Həqiqətən də çox böyük fərq. Bəs mənə maraqlıdır, uçuş necə? Uçuş qiyməti axı yetər qədər baha olmalıdır istərsən. Uçuş yoxdur, yəni transit uçuşla uçuruq. Sadəcə uçan adam bir dənə nəzərə almalıdır ki, bir dediyim kimi ya Kanada, ya Birləşmiş Krallıq Amerika viza almalıdır Dominikan üçün və yaxud da Dominikanın özünün vizasını da alıb gedə bilər. Biz Romadan uçduq, bizə multişengen var idi. Biraz viza məsələləri, əgər vizanız yoxsa çətin olur. Dominikan özünün yəqin ki, vizası problemli olmaz. Yox, o daha rahatdır. Yəni, amma dediyim kimi, sizdə əgər digər vizalar varsa heç ehtiyac yoxdur. Rahat ola bilər. Belə bilmirəm, nə qədər danışmaq uyğun olar, əgər istəsəz rahat məlumat vermək. Büdcə ilə bağlı, qiymətlə bağlı bir balaca məlumat. Ya uyğundur deyirik, rahatı deyirik, amma təxmini nə qədərə başa gəlir bu bilet qiyməti olsun? Məsələn, sırf uçuş və otel təqribi belə yadımdadır. Harası iki nəfər üçün 3000 manatda məncə daha az elədi. Yəni sırf mən Dominikan nəzərdə tuturam. Amma siz Miami-dən keçmişdiniz. Yox, ümumi yəni ki, gəliş biletlərinin üzərinə gəlib deyirəm ki, əgər sırf Dominikanı seçmiş olsaydı, haradasa 5 gün üçün büdcə o qədərdir ki, məncə çox da uyğundur. Möhtəşəmdir. Bu, hər adam yəqin əldə eləyə bilməz. Yəni, bunu hesablamaq qaydası var yəqin ki, xüsusilə. Turizmi yaxşı bilməlisən. Təbii ki, amma mənə elə gəlir ki, daha çox bizimkilərin əsas seçməmə səbəbi viza məsələləridir ki, heç kim bu sənət toplama və yaxud da məlumat... Yenə deyirəm, biz Romadan uçduq deyə, sizdə gərək multişengen olsun ki, həm bir dəfə giriş eləyirsiniz, təyyarəni dəyişirsiniz, başqa təyyarəyə uçursunuz, təzədən bir də çıxmalısınız ölkədən. O baxımdan multişengen mütləqdir. Daha rahat yerdən var uçuş, yoxsa ancaq Roma, Amerikadan? Amerika, ümumiyyətlə, ən uyğun uçuşlar Amerikadan olur. Biz Amerikan hava yollarından uçmuşduq. Həm çox rahat idi, həm də ki, qaydanda Neos'dan uçduq. Neos İtalyan hava yoludur. Birinci dəfə də uçurdum, amma çox rahat idi. Birdən qorxuram çatdırmarıq Dominikanın yeməklərinə, o mövzuya. Ona görə istədim bu məsələyə də baş çəkək. Görək, özlərinə məxsus nələrisə var, yoxsa elə oradan-buradan gətirirlər turistlər üçün? Yox, özlərinin daha çox orada Kolumbiya yeməkləridir. Kolumbiya yeməkləri, çox məsələn, küçədə bişən yeməklər. Təbii ki, indi gedəndə, gələndə biraz məlumat aldıq, nə qədər də çıxmasaq. Empanada, səhv eləməmsə belə tələfiz olunur, onların öz yeməkləridir. Daha çox öz yemək Kolumbiya yeməkdir. Daha çox o yeməyi görürsünüz çöldə hər yerdə. Amma belə restoranlarında, yəni ki, dünya mətbəxin bütün yeməkləri var. Alakarte restoranları var, məsələn, Asiya mətbəxidir, İtalyan mətbəxidir, Braziliya mətbəxidir. Braziliya mətbəxi çox məşhurdur. Empanada? Bəli. Empanada necə bir yeməkdir? Bizim peraşkiyə oxşuyur. Bizim peraşkiyə küçə yeməkdir. Xəmir yeməkdir. Çünki belə təsəvvür yaramır. Bizim peraşkiyə oxşuyur, qutablara oxşuyur. Və onu daha çox belə məsələn çöldə satırlar. Amma özlərinin xüsusi yeməkdir. Düz onu yeməkdir, mən çox risk eləmədim orada. Olan yeməkləri yeməyə. Amma ki, otellərində yeməklər çox ləzzətlidir. Mənim ən çox Dominikana yadıma qalan insanların çox pozitiv olmağı idi. Çünki məsələn, heç kəs işindən narazılıq eləmir. Bir də insanlar çox işləyir. Məsələn, səhər tezdən biz səhər yeməkdir. Amma siz oteli çox insanları görmüşsünüz. Yoxsa elə ümumi? Ümumi də gələndə də gördük. Məsələn, havalimanında olsun, yolda olsun, transferdə olsun. Heç kim narazı sifətlə agresiv deyil. Çox pozitivdirlər. Biz siz əllərində tutaq ki, ofisantdır, nə qədər veş daşıyır əlində. Onunla belə bir-birlərindən nəsə söz deyirlər, zarafatlaşırlar digər əlliyinlə. Yəni ki, o qədər belə pozitivdirlər. Bəlkə də oradan da həyatın o sirrini tapıblar ki, yorulurlar. Bəlkə də o günəşin, qumun enerjisi. Balidə olmuşsunuz? Yox, olmamışam. Mən indi Ülkər xanım danışır, Balidə edilən söhbətlər, daha doğrusu oradakı ab-hava yadıma düşdü. Çünki qonaqlarımız hamısı gələndə Bali ilə bağlı demək olar ki, bu cür danışırlar. İnsanların demək olar ki, dərd-qəmi yoxdur. Varsa da belə o barədə düşünmürlər, ancaq müsbət şeylərdən danışırlar. Əslində belə mən həmişə fikirlə
fikirləşirəm o okean kənarında, okean sahilində və dəniz sahilində olan qum, günəş daima isti qalan ölkələrdə elə bir enerji olur insanlarda. Sanki gülərüz. Belə dərdsiz, qəmsiz bir enerji olur. Həyat belə şən keçirirlər. Bütün işləri insanların, yəni Dominikanda turistlərlə mi bağlıdır, yoxsa onlar da qalstuk taxıb işə gedən adamların şahidi oldunuz? Düzü biz onu görmədik. Təbii ki, hər bir halda var, amma olsa da ki, yəni Santo Domingo'da olar. Punta Cana düşünmürəm. Punta Cana daha çox resortlarla məşhur bir yerdir. Orada daha çox turistlər də, orada işləyən insanlar da. Dominikan Respublikasından əgər bitirdiksə, keçək bəlkə bir balaca Miami-də də danışaq. Sözün açığı çox az qalıb vaxtımız. Aha. 2 dəqiqə bilmirəm Miami-yə nəyə sığdıracaqsam. Bəlkə siz təcrübənizi və yaxud demək istədiyiniz tövsiyələr varsa, maraqlı anlardan və ya başınıza gələnlərdən bunu bildirəsiniz elə 2 dəqiqə. Belə deyim də, əslində getməmişdən əvvəl bizim həm çox araşdırmağa vaxtımız olmadı hazırlıqlarla bağlı. Amma məsələn mən düşünmürdüm ki, Miami-də hər kəs ispan dilində danışır və biz Miami-də özümüzü hansı Latin Amerikası ölkəsində hiss eləyirdi. Heç mən əvvəldə Amerikada olmuşam. Bu arada mən əvvəl də gələndə sizin verilişə bir dəfə olmuşam, onda da Amerikadan danışmışdım. Amma orada dördün özümü Amerikada hiss eləyirdim. Burada hər kəs ispan dilində danışır, Latin Amerikasından gələn insanlardır və oteldə, çöldə hara gedirsən, həm hər şey ingilis dilində və ispan dilində yazılıb, hər iki dildə yazılır. Həm də otelə gedəndə birinci ingilis dilindən əlavə sizdən ispan dilində danışırlar. Kasa yaxınlaşırsınız, birinci ispan dilində danışırlar. Yəni ora gedəndə az çox sizdə ispan dili öyrənməyinizi məsləhət görərdim. Maraqlılardır. Təşəkkür edirik Ülkər xanım. Təəssüflər olsun ki, uzun müddət danışa bilmədi. Yəni uzun dəqiqələr olmadı. Amma nəyə belə alındı bu dəfə. Təşəkkür edirik. Minnətdarıq. Ülkər İsmailzadə bu dəfə bizim qonağımız idi. Təşəkkür edirik bir daha və proqramımız bugün olan buraxılışını yekunlaşdıraq. Baş sponsor ABB-dir. Hansı ki ABB Mobile yeni könüllü nəqliyyat sığortasını təqdim edir. Könüllü nəqliyyat sığortası Auto Plus və Auto Extra'da hərəsinin qiyməti 19 manatdır. Auto Plus nədir? Qarşı tərəfə zərər vuranda icbari sığortaya əlavə 5000 manat sığorta məbləği əldə edirsiniz. Qarşı tərəfin zərəri 5000-i keçəndə əlavə xərc çəkmirsiniz. Auto Extra sizin maşınınıza dəyən zərəri qarşı tərəfin icbari sığortasına əlavə 5000 manat sığortalayır. Sponsorumuz Hyundai-dən kreditlə tam elektrikli Ioniq 5 modeli almaq istəyən hər kəsə 10% ilkin ödəniş məbləği, bank komissiyası, dövlət qeydiyyat nişanı xərcləri və hətta kredit müddəti boyunca kasko sığorta hədiyyə. Kampaniya məhdud sayda avtomobil üçün keçərlidir. Ətraflı məlumat www.hyundai.az, telefon 989. Kontakt.com proqramın sponsorudur. Kontakt.com-da sərfəli qiymətə 120% zəmanət var. Bəli, 120% zəmanət. Belə ki, istədiyi məhsulu digər rəsmi şəbəkələrdə daha ucuz qiymətə görsən, aradakı qiymət fərqinin 120% qədər indirməli eləyəcəksən. Kampaniya həm nağd, həm hissəli, həm də taksit kartları ilə alınan bütün məhsullara şamil edilir. Ətraflı Ulduz 6060 və ya Kontaktas. Sponsorumuz Ara supermarketlərdə 6 dekabra kimi keçərli olan mindən çox məhsulda 75% ədək endirim var. 500 ml-lik Fairy Platinum qabıya maya cəmi 2 manat 99 qəpiyə. 82,9% Anchor kərə yağının 1 kilogramı cəmi 15 manat 79 qəpiyə. Həmçinin 29 noyabr tarixinə kimi Arazda ət və balıq məhsulları festivalı da olacaq. Kampaniya 6 dekabra qədər keçəliydi. Öncə vurğuladığım kampaniya. Siz harda, Araz orada. Və salam. Bugünü bu qədər. Sabah görüşərik.